Rusiyanın nüfuzlu sənət məbədi sayılan Vaxtankov adına teatrın kocaman aktyoru Yevgeni Fedorov vəfat edib. Open AS haber verir ki, Rusiyanın əməkdar artisti olan 96 yaşlı Fedorov uzun sürən ağır xəstəlikdən sonra ötən gün dünyasını dəyişib. Bir müddət əvvəl insult olan aktyor ömrünün son günlərinə dək səhnəni tərk etməyib. Yevgeni Fedorov 1924-cü il martın 3-də anadan olub. 1945-ci ildə Boris Şukin adına teatr texnikumunu bitirdikdən sonra teatr fəaliyyətinə başlayıb. Qocaman aktyor teatrda irili-xırdalı çoxsaylı obrazlarda çıxış edib.